Emircan Production KVN Klubu'nun təqdimatında Toy Olsun verilişi Daş Dövründə. Buyurun, baxın. Axşamınız xeyir olsun. Toy olsunun daş dövrü versiyası efirdədir. Ben əvvəlcə öz sponsorlarımıza təşəkkür bildirim. Bizim baş sponsorumuz Qobustan Üstü Açıq Şadlıq Sarayı və halal kəsilmiş dinozavr ət məhsullardır. Bəli. DJ ilə mənim əynimdə olan geyimlərə görə isə meşənin rəhmətli heyvanlarına və ayaqqabılarımıza görə isə top düz deyir. Tapmadığımıza görə biz heç bir yerə təşəkkür etmirik. Çünki ayaqqabılar hələ nə olub? Nə olub? Kəşf olunmayıb. Bəli. Biz istəyirəm, DJ-mizi sizə təqdim edeyim. Daya dumbul. Tutup. İndi isə keçək birinci iştirakçımıza. Bu xanım iştirakçımızdır. Buyursun DJ. Tup, tup, tup. Salam. Xoş gəlmisiniz. Buyurun özünüzü təqdim edin. Adınız zəhmət olmasa? Adım. Adım yoxdur. Çox Nətər yəni adımız yoxdur? Yoxdur da. Yəni sizin ümumiyyətlə adınız yoxdur? Ada yoxdur da. Onda nətər eləyib? Onda Onda icazə verin sizə adı mən qoyum. Verilişin adı Toy olsun. Əyb yoxdur, qoy olsun. Yəni? Adını Feriha qoydum. Tutup. Feriha niyə? Feriha gələcəkdə kəşf olunmuş gizcicə seriallardan biri olacaq. Ona görə də bilməsən yaxşıdır. Nəsə, başa düşmədim. Elə başa düşməsən yaxşıdır. Danışın. Nədən danışım? Nə bilim, danışın da, məlumat verin, danışın. Nədən də? Danışın da, məlumat verin, danışın. Nədən danışım axı? Anandan danış! Yəni şey, anasına bax, qızına al. Belə bir məsələ var, hə DJ? Yo. Yəni istədim onu bir balaca məsələ çəkeyim. Yəni, pis başa düşməyin. Bir dəqiqə, bir dəqiqə, üz üstürəm, bir dəqiqə. Doğrudan? Artıq sizə elçi düşən var. Anə gözəl. Buyursun. Buyursun, elçimiz düşsün. Şimdi bu bığı da var. Buyurun, özünüzü təqdim edin zəhmət olmasa. Əvvəlcə qoy bir iki kəlmə xoş söz deyim sizə. Bu verilişimiz qoy uğurlu olsun, daimi olsun, həmişə belə sevimli olsun. Sağ ol, sağ ol. Buyurun, tanış olun. Salam mələkim xanım. Salam. Mənim adım Əlbaladır, sizin adınız nədir? Mənim adım elə biraz əvvəl Zeybul müəllim qoydu. Mənasını bilmirəm, amma Ferihadır. Çox gözəl, yaxşı addır. Əhsən. Yaxşı. Xanım, özünüz haqqında biraz məlumat verərdiniz. Ətraflı tanış olardıq sizinlə. Mən halal dinozavr südü əmmiş, təmiz mağara qızıyam. Nə yaxşı, nə yaxşı. Yaxşı. Atoz anoz var, evdə bilirlər bura gəlməyə bizi. Elə şey olar. Anam razıdır. Atamsa keçən ay rəhmətə gedib, azıq mağarasında bastırmışım. Allah rəhmət eləsin. Subaylarınız üçün olsun. Zeybul müəllim. Bəli. Bu xanım mənim xoşuma gəldi. Aha. Əsas oldu ki, təmiz mağara qızı. Eləmi? Bəli. Yaxşı. Mən onu ilə evlənməyimə qərar veririm. Laf yaxşı. Başqa sualınız var? Bəli. Buyurun. Bəs sən nə işlə məşğulsan? Heç olmasa mağaram var. Deyim də, xanım. Mənim iki otaqlı mağaram var. Özüm də ki, kasıb oğlanam, meşə şağıyam. Mamont otarıram. Boş vaxtlarımda da ki, gedirəm Qobustanda qayalar üstə rəsim çəkirəm.
Əliyə bax adamı nəyə gülür? Nəyə gülür? Nəyə gülürsən? Bu deyim başı xərəbdir. Sənə nə olub? Sən nəyə gülürsən? Mənim o çəkdiyim rəsimlərə 10 min illər keçəcək, xaricdən turistlər gəlib baxacaqlar. De. Yaxşı. Siz başqa sualınız var? Xeyr. Mənim yoxdur. Hə, onda ara kəsmə, açılsın. Açılsın da. Duppada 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 Elektrik. Elektrik nədir ki? Elektrik... Nə bilim, elə belə dedim də. Hə, buna bax, buna bax. Əncə yarpağından dönə çıxın. Gəlib məni lağa qoymana bax. Şüka! Adam, mən nə deyirsən? Lan, sənə deyirəm! Deyirsən, deyirsən də, ağa. Ağaz, necə yəni elektrik ala bilmədim? Mən boyda adamdan elektrik ala bilmirsən, hə? Buna bax, danışma. Ala bilmədim də, ağa. Zeybul müəllim, sizdən bir xahişim var. Buyur. İcazə verin, mən hələ burada buna elektrik verim. Vay, hələ bax burada. Ya, yox. Olar? Olar, olar, olar. Hazır da apara bilər, hə? Apardım, xoşbəxt olar. Basın bayda. Nəysə, çox uzatmadan mən istəyirəm ikinci iştirakçımıza keçim. Bu, kişi iştirakçımızdır. Buyursun DJ. Dum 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 dum. Dabe. Haralısan? Dabe. Oo, dabe dabe dabe. Dabe dabe dabe. Da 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 dabe. Bak. Ver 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 ver. Otur. Ala. Salam aleyküm. Aleyküm salam. Hoş gelmişsiniz. Ha, hoş gördük. Buyurun da özünüzü təqdim edin. Hatta benim adım İsfendiyar'dı. Özümə qəşəb bomba qız axtarıram. Lap yaxşı. Sən kimdə də axı oturursan orada? məlumat verin, buyurun, hə. Amma, bax, belə Qobustanın mərkəzində qəşəb mağara villa olarmı? Bu krantozavr broileri mən işlədirəm. Yəni, belə vəziyyətimiz yaxşıdır. Deyirəm ki, lap yaxşı, xeyirli olsun. İsrafil müəllim, indi... İsrafil deyil, dedim axı, adım İsfəndiyardır. İsfəndiyar. İsfəndiyar da o? İsfəndiyar. Ay soğur. Hədə İsrafildir də. İsrafil deyil, İsfəndiyardır. Hədə İsfəndiyar müəllim. Bəli. Hə, İsfəndiyar müəllim, sizə belə bir sualım var. Bu bizim verişimizin abı havası necədir, xoşunuza gəlir? Bu abı havadan qabaqçadan deyim ki, bu Google-də özümə qızı axtarırdım, onda tapamadım. Dedilər sən tapırsan, mən də gəldim bura. Harada axtardın? Google-də. Google hara, bizim daş dövrümüz. Google-i. Google-i biz kəşf eləmişik o. Yəni? Laf yaxşı. Qaldı ki, bu havaya sizin verilişinizdə hər şey yaxşıdır. Xoşuma gəlir. Sizin verilişinizdə prosto çatışmayan şeylər var, bax belə. Nədir? Bax, sizin verilişinizdə dinamika çatışmır. Nə çatmır? Dinamika da. Dinamika deyəndə ki, dinamika nədir ki? Hansı verilişdəki dinamika olur, həmin veriliş dinamik olur da. Mən də neynədim? Neynədim? Özümlə dinamika gətirdim ki, sizin verilişinizdə nə tər olsun? Nə tər olsun? Dinamik olsun. Orada dinamikanı gətir. İndi, yəni ki, dinamik yəni bu da? Partlayış. Ondan, nə olar? Dinamika. İndi, bu dinamikadır, eləmi? Bu dinamikadır. O dinamika deyil, altdakı dinamikadır, üstdəki DJ-dir. İstəsən yerini dəyişə bilərsən, da? Eləmi? Hə, yox, lazım deyil. Hə, lap yaxşı. Bir dəqiqə, üzr istəyirəm, üzr istəyirəm, bir dəqiqə. Doğrudan? Hə, yaxşı. Alo. Dedim axı, mənim adım İsrafil deyil, da mənim adım İsfəndiyardır. Siz zəng elətdiribsiniz? Sən zəng elətdiribsən, ha? Yox, yox. Dedim də, mənim adım İsfəndiyardır. Məni iki dəqiqədən bir yığıb, boş beynim aparmıyır. Sağ ol. Bilirsiniz nə var? Bundan sonra mənim adım İsrafildir, İsfəndiyar deyil. Nə adım? İsrafil. Ay, sağ ol, nədir? İsrafil. Ay, sağ ol. Hə də, İsfəndiyardır, da. Hə,
İsfendiyar değil, ben İsrafil'di. İsrafil. Fil daha fil. Fil. İsrafil benim. Bale. Elçini davet edememişten kabak istedim bir sual verim. Ha. O neydi lan? Bu ayrı şeydi. Ha, adı ayrı şeydi. Adı ayrı şey değil, bu ayrı şey de siz bilmezsiniz. Bu muasir bir şey de. Eylem ki, tekerden zaten sonra ihtira olunup siz bilmezsiniz. Yok, ne? De, deyin bilek de. Ha, bu Almanı dişliği seni. Ha. Ha. Ne olur orada? Ne olur? Dişlenmiş alma olurdu, evin yıkılsın. Almanı dişliysen olur iPhone, iPad, iMac, ayma! Ayma! Biri de bende var, koy bu da olsun, ayran. Dişten yapar koy yerine ayran, ne dakika? Boş karaf değil bunun. İsrafil müellim, artık size elçi düşen var. Ha, gelsin. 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 Cacası da bu yüzden kursun. Kızdı bu. Diyesen. Yoksa. Salam Beleşim. Salam. Salam salam. Hoş gelmişsiniz. Buyurun özünüzü təqdim edin zahmet olmasa. Benim adım Fatma'dı. Bəli. Fatma. Bəli. Gül! Fatma! Gül! Fatma! Fatma Gül! Yok bir susun ha! Ya, onu üzüş istiyorum. Eşitsen istiyorum bilmem. Onun başında biraz çatmır. Yani öyle? Xestedi, onu yola ver. Ha, eşitim. Muhalicası mənlik de. Hakkı hesab edeyim, mən muhalicayı ilətdirərəm. Sağ olun, çok sağ olun. Ha, buyurun da sohbet edin, buyurun. Red Bull müəllim. Red Bull müəllim? Red Bull yok, Zeybul kanatlandırırdı. yok, Zeybul, Zeybul. Zeybul müəllim, onlar İsrafil müəllimə sual vereyim. Az! Ha, düz deyil, herhalde İsfendiyar mıydı? İsfendiyar müəllim. İsfendiyar değil, İsrafildi. Ha, bu fili tanımırlar mı? İsrafil. Siz hansı qəbilədənsiz? Ha, ne qəbiləz, bizdə tayfadı. Qəbil olanda nə olar ki? Qəbil olanda heç bir şey olamaz. Qəbilə balaca olur, tayfa yekə olur da, iri. Bizdə yekədir. Tayfa. Başqa sualınız var? Nə? Yoxdur? Yox. Onda ara kəsmə neynəsin? Açılsın. Gəl özüm açdım. Nə tərdi? Əvvələ yaxşıdır, xoşuma gəldi, qəşəkdir, yəni ürəyimcədir, aparırım. Onda bu sizi bəyəndi, siz bunu bəyəndiniz, onda nə olacaq? Toy olacaq. Əbi nə qədər öncə olma, ənə toy. Başınız xarab olubsin, əmən buraya evlənməyə gəlmişəm bəni, hə? Bəs nəyə gəlmişsiniz? Əmən buraya özümə fırlanmağa, qız axtarmağa gəlmişəm. Sizin başımız xarab olub, ha? Sizin başımız xarab olub, zaman bura evlənməyə gəlir, ailə həyat qurmağa gəlir. Sən bununla evlənərsən bəniyə, buna bax. Niyə evlənmirəm ki? Gül kimi xanımdır. Fatma Gül'ün süsü nə? Davar görürüm oyna. Hətta tüpürdüm. Qardaş, sən hardan oldun? Onunla dəqiz var, ha? Tövbə. Suyun şirin geldi, ona göre deyelim. Ha, bizim suyumuz pastayan şirin olur. Ha, laf yaxşı. O da siz yola salak, da gedin. Ha, yola sal gedin. Gedin, da yaxşı gedin. Gedin. Ha, yani belə istirasiyamız olur, üzü istirəm sizden. Ha, Google! Bəli! Dalımda danışsan orada. Yox, yox. Sen dedim dalımda palaskat, malaskat eləyərsən. Yox, yox. Danışacaq, danışacaq. Palaskat eləyici. Yox, yox. Get, ver iş yapar. Akogli! Bəli! Gel görürüm bu. Geldim. Dedim görüm vaxtında gelirsen. Yok ya. Yaxşıdır. Get ver işi yapar, ağırlı ol. Yaxşı. Davay. Nədi? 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 Belə şeyler olur, verişdir. İndi isə biz keçək üçüncü iştirakçımıza. Yəni nəzərinizə çatırın ki bu iştirakçımız uzaq Suriye qəbiləsinə gəlir. Buyursun! Oy Simi! Salam! Kukkülü kuk! Bu ne gündedir, burada okşuyor. Oy! Nece sen? Salam. Salam Melek. Nece sen? Sağ ol. Buyurun özünüzü təqdim edin.
Mən özümü təqdim eləməmişdən qabaq istəyərdim özümü təqdim eləyim. Mənim adım Qeyrətli. Aha. Nu orada rəh gəlməsindən xoşum gəlmir də. Prosto qeydisə daha yaxşı olardı. Bir de ki, mən Armen qəbiləsindənəm. Bizim qəbilərin nəsli kəsilir. Suriyadan bizi qovublar. İndi İravanda da mənə kvartan mağara veriblər də yaşayıram. Ağay. Ay can. Matcan demə. Matcan demə. Ağay. İndi sən oradan bura, hədi imkan ver də. Sən indi oradan bura ayaqla gəlmisən? Yox, əllərimlə istəyirsəm göstərim. Göstər. Bax belə, bax belə. Aç. Əldə vur. O da xəstədə onun üstə. Aç. Oy. Kes yerinə. Ağay. Ay can. Ağay, indi sənin nətər elçisi sənə düşsün? Mən şey, yəni boyu, ha, boyu, yekə hündür birisini axtarın. Nu görək də bəxtimizə nə düşür də. Hə, lap yaxşı. Ağay. Ay can. Sənin indi belə deyək də, gündəlik işin, peşən, sənətin var? Ha, niyə yoxdur ki? Mən özüm modelliyərəm də, əncil yarpağından alt paltarları tikirəm. Lap. Hərdən bir çıxıram da, özüm çıxıram. Hərdən bir çıxırsınız? Aha. Ara çıxırsan, hə? Mağaraların, qayaların üstünə çıxıram da, burada nə var ki? Hə, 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 yəni demək istəyir ki, bu qey demək istəyir ki, yəni bunun iş yerləri hamısı şeydədir, nədir o, o şey, qayaların üstündədir. Ay, sən. Hə, lap yaxşı, mən deyirəm ki. Ağay. Ay, can. Ağay, indi sən özünə əminsən ki, sən bu sənətlə, bu peşəylə, öz həyat yoldaşını, yəni öz xanımını saxlaya biləcəksən? Datışdı, sənin başın xarab olub. Nə xanım, nə həyat yoldaşı. Mən bura kişi axtarmağa gəlmişəm. Ay, siz kişi axtarmağa. Ay, be. Nə? Kişi axtar. Ay, bir bunları bir yoxlayın da, bu kişidir, əlbəttə. Ay, ay, sənin başın xarab olub. Niyə təəccüblənirsən, Zeybun müəllim? Mən ilkəm də. Ay, ayb olsun, ayb olsun. Ay, sənin kimlərə görə, sənin kimlərə görə. Bizim adımız Batı be. Elə dördücək. Yox. Bak görürsən o da mənim tərəfimi tutacaq. Bir də ki sən lap küşkəsən, elə bir paleolitdə qalmışsan. İndi mezolit dövrüdür, təkər ixtira olub. Hələ mənim kimilə gələcəkdə parad keçirəcək. Parad? Aha. Vaf yaxşı. O, inandırım sizi əziz tamaşaçılar. Baxın, eşidin, bilin, şahid olun. DJ, eşdisən? Yox. Nəysə, eşidin, bilin, şahid olun. Baxın, bu qeydi nədir bilmirəm. Buna bugün bir kişi elçi gəlsə, mən sizin gözünüzün qabağında bu başımı kəsərəm. Kəsməyən kişi deyil. Belə kişidir. Ba özün dedin ha, kəsməyən kişi deyil. Kəsməyən. Ba cəmaat da şahiddir. Cəmaat şahiddir, kəsməyən kişi deyil, polisdə başımı kəsirəm. Bana mənim bəxtim var, baxarsan. Buna bax, buna bax, oradan bura basıb gəlib, nə var, nə var burada. Oy, uroda oxşayır, aman Allah, baxa bilmirəm buna. Bəli. Doğrudan? Biz boyana elidən. Zeybun müəllim. Zeybun müəllim. Bəli. Nə oldu? Sənə artıq elçi çıxan var. Elçi, elçi, elçi. Kəs başımı, başımı kəs. Tez, tez, kəs başımı. Zarafatımız var. Sizin parad nə var idi? Bizim parad 10 minin sonra olacaq. Onda əlaqə saxlayaq. Oy, sən döyüşə, Zeybun müəllim, sevindiyim, nə heç olmasa onu öpün də. Durun, durun, durun! Püf, bu nə idi gəlir oradan? Peyni yiyə ondan yaxşıdır. Həbə TLT-nələri efirə bıraxmayın da, aa. Ay, gey! Ay, can, kimdir o? Heç bilirsən, sənə kimi heç üçün. Yox, kim? Bu! Uca boy! Aa! Sənə boy deyirəm, ya, boy! Yəni qalu. Bəli? Yəni qalu. Səylə onda. Bax, boylu puxunlu. Oy. Enli külək. Of. Bu baxışlarla, baxışlar deyirəm isə, zəhimli baxışlarla dinozavrları qorxu içində saxlayan. Oy. Dinozavrların liş nəslini kəsən. Belə kökünü kəsən. Nəcəf gəlir. Nəcəf. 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 Zeybun müəllim, nə oldu Nəcəf? Bir dəqiqə. Nəcəf nələ? Bətəyərdüz bu şey... Zeybun müəllim, Nəcəf nə oldu? Nəcəf sənsən?
Ha, görmüşsün? Görürüm. Zeybun Məlim, ne oldu? Gəlib. Necəf? Necəf? Ay Necəf? Nə var lan, Petruşka? Oy, səndən Necəf? Sesimi kuzu keserim, Zeybun Məlim, ara kesme açılsın da, gözde, açılsın. Gözde. Yüreğim patladı. Necəf? Bir mətə başa düş. Bu da dinozavrların başını kesen, ha bu ki dıkkılı kişidir. Aa, sen hemen elsi düşmemişim, eşeğin düşür. Bu günü de o sen getirir. Bu gül değil, otdur. Eşeği ne bilir, zafaran nedir? Hele sen de ondan sen. Şeydi, eşeği niye? Aa, sen de yazık, o eşeği de yazık. Bəli, ben eşeği de, ben eşeği. Sen derim ama, kıllı. Yani birbirimizi yaxşı başa düşersiniz. Necəf, hiç olmasa... ne olur be mənə, elə kişi de hemen nəzərləsi gedir. Hiç olmasa dinən görüm, eşeğin şey, yani boyu, boyu yekədir. Yerdana... Elə sənə boydadır. Mən boydadır, neymiyim Zeybun Məlim? Dinozavr mamutdansa elə eşeği yaxşıdır da. Gedək de görmək istəyirəm onu, gedək. Beləliklə, erməni qəbiləsinin əsası qoyuldu.